Məsələn, burada deyir ki, bu məsələdə həbs olunanlardan biri de əsgər Elşad Tofiqoğlu 9 dəfə İrana səfər edib. Yəqin ki, bu rəsmi məlumat olduğu üçün bu yoxlanılıbdır, baxılıbdır. Məhz deputatı kimsə vurmalıdır ki, bu məsələ ilə bağlı adamın fəaliyyəti yoxlansın. Sözsüz Yəni, o əgər bu fa adam 9 dəfə səfər edibsə, bunun təsdiqi tapılıbdırsa, o səfərlərin məqsədi, niyyəti bəlli olubdursa, çünki burada bilirsiniz necədir Azərbaycanda vəziyyət. İnsanların bir çoxu həkimə müraciət etmək üçün İrana gedirlər, düzdürmü? Bəli. Bəzi məsələlər var, nə bilim, ərzaq biraz ucuzdur, ona görə gedirlər, quru sərhədlər açıq olan vaxtlar. İndi yəqin ki, bağlıdır, buna icazə də Bəli. verilmir. Yəqin ki, bu 9 dəfədə həmin o quru sərhədlər bağlanmamışdan əvvəl həyata keçirilən bir səfərdir. Yəni, bütün bunların arxasında mütləq şəkildə bir cinayət dayanmalıdır ki, bu cinayət o baş tutandan sonra öyrənilsin ki, bu adam nə üçün 9 dəfə orada olub. Yəni, bu da Dövlət Təhlükəsizlik Xidmətinin yəqin ki, işidir, deyilmi? Əslində bu cinayətkar əgər bu artıq rəsmi məlumatdır, cinayətdə iştirak edən adamların saxlanması sözsüz ki, onlar ətrafında bir əməliyyat tədbiri həyata keçirilir. Kimlərlə əlaqə saxlayıblar, hara səfər ediblər. Ola bilərdi o Türkiyədə səfər etsin, Rusiyada səfər etsin, nə bilim Avropa ölkələrinə də səfər Ola etsin. bilər, Ola bəli. bilərdi. Yəni bu cinayətkardır və onun fəaliyyəti bir neçə illik fəaliyyəti araşdırılmalıdır. Bu əslində hara gedib, kimlə görüşüb və son dövrlər kimlə əlaqələri olub, daha çox kimlərlə ünsiyyətdə olub. Yəni bu cinayət törədən adamın ətrafında bir əməliyyat Ümumiyyətlə, aparılır bu və bu adamların araşdırılmalıdır. cinayət, üzr istəyirəm, cinayət törətməsi məhkəmədən sonra sübut olunmur mu? Sözsüz hər bir Yəni biz şəxsin indi onlar haqqında deyə bilmərik ki, onlar tamamilə həmin doğru. cinayəti Biz törədib. yəni kimisə haqqında məhkəmənin qanunlu Mütləq. qüvvəyə minmiş hökm olmadan Bəli. biz adamlara cinayətkar deyə bilmərik. Sadəcə Amma deyə bilərik ki, iddia olunur ki, ehtimal, bunlar belə, bəli, ehtimal bu olunur, şübhəli iddia şəxs kimi, olunur. yəni onların haqqında Bəli. da saxlanılanda, ittiham irəli sürüləndə şübhəli şəxs kimi ittiham irəli sürülür. Sözsüz ki, istintaq aparılır, istintaq araşdırılır, sonra da yekun sözünü məhkəmə deyir. Əgər məhkəmədə sübut olunarsa, onda onların cinayətkar demək olar. Hələlik ki, məhkəmə haqlarında məhkəmə hökmü yoxdursa, onlara cinayətkar demək olmaz. Biz də bəzən fərqinə varmadan bu ifadəni işlədirik, cinayətkarlar. Çünki ortada bir cinayət hadisəsi var. Amma heç kəsi haqqında qanuni məhkəmə hökmü olmadan cinayətkar elan etmək olmaz. Onlar şübhəli şəxs kimi, deyən ki, ilkin ittihamda da belə qeyd olunacaq, şübhəli şəxs kimi saxlanılıblar və ətraflarında çox geniş bir araşdırma, istintaq aparılacaq və bu istintaqın yekunları sonra da məhkəmə ilə nəticələnəcək. Məhkəmə hansı hökmü verəcəksə, biz de o resmi Azərbaycan Respublikasının qanunlarıyla dövlət adından çıxarılan məhkəmə hökmünün qərarına istinad edib danışa biləcəyik. Hələlik məhkəmə hökmü olmadan kimsəni cinayətkar elan etmək, kimsə haqqında cinayətkardır demək doğru deyil. Və çox maraqlıdır ki, biz indi burada özümüzük də, yəni söhbət eləyirik. Təbii ki, bizim özümüzün dövlət maraqlarımız var. Amma İran da bu məsələ ilə bağlı Azərbaycana nota verir. Ki, bəzi media orqanlarında İranın notası əslində gözlənilən idi ki, İran bu hadisə baş verəndən sonra bu ehtimallar daha çox İran üzərində fokuslaşmışdı və ən çox da bu hadisənin arxasında İranın dayandığı ehtimalları var idi. Əslində çox yaxşı olar ki, İran bununla da bağlı bir münasibət bildirər ki, siz məni nədə ittiham edirsiniz? Amma İran bu məsələyə heç bir münasibət bildirmədi. Amma Azərbaycanda sosial şəbəkələrdə və mətbuatda İran haqqında gedən yazılarla bağlı nota verib ki, bunlar dayandırılsın. Amma bu da yersiz bir notadır. Biz ki, mətbuat bütün dünyada olduğu kimi azad bir orqandır. Bilirsiniz ki, İranın da var, səhər televiziyası var və Evet. illərdir Azərbaycan əleyhinə təbliğat aparır. Hətta Azərbaycan dövlət başçısını, dövlət xadimlərini təhqir edirlər, açıq söyüşlərlə ittiham edirlər. Hətta bu yaxınlarda mən onların səhər telekanallarında yayılan bir reportajını da gördüm. Onlar Azərbaycan bayrağını təhqir edirlər. Hətta Qarabağ torpaqlarının Ermənistana, xüsusən Laçının Ermənistan torpağı olduğunu iddia edirlər. Yəni İran da bu şeyləri nəzərə almalıdır. Özü də bu addımlardan çəkinməlidir. Əgər İstəmirsə ki, Azərbaycan mətbuatında, Azərbaycan ictimaiyyətində İranın əleyhinə bu cür ifadələr səsləndirilsin, onda İran özü də öz hərəkətlərinə diqqət yetirməlidir. Biz həmişə İranla münasibətlərin dövlət olaraq
normal olmasını, yaxın qonşuyuq, qonşuluq siyasətinə əsaslanmışıq və bilirsiniz ki, Azərbaycan Avropa Şurasında özüdür. Bir çox Avropa ölkələri İrana sanksiyalar tətbiq edəndə Azərbaycan o sanksiyalara qoşulmayıb. Dəfələrlə Azərbaycan ərazisindən İrana qarşı hansısa bir addımın atılmasının əleyhinə olub. Bunu Azərbaycan dəfələrlə bəyan edib və dəfələrlə bu gün də bəyan edir ki, heç bir ölkənin Azərbaycan ərazisindən İrana qarşı hansısa bir hərəkətinə yol verməyəcək. Yəni Azərbaycan dövləti bütün bu addımları həmişə gözləyib. Amma İran bizə qarşı hansı hərəkətlər edib? Baxın, İran 30 il torpaqlarımızı işğal altında qalıb. Bircə dəfə də olsun Ermənistanın bu işğalçılıq siyasətini pisləməyib. Əksinə, Ermənistanla daha normal bir münasibətlər yaranıb. Özünü dini ölkə elan edən İran Qarabağdakı məscidlərlə bağlı bircə dəfə də olsun etirazını bildirməyib. Məscid Allahın evidir. Orada yaşayanlar da müsəlmanlar idi. Orada məsciddə ibadət olunurdu. Baxın, ermənilər işğal etdiyi ərazilərdə məscidlərdə donuz saxlayırdılar, inək tövlələrinə çevrilmişdilər. İran bircə dəfə də olsun bununla bağlı mövqe ifadə etməyib. Başqa bir tərəfdən indi birisi cəng etməyib də ona da o məsələyə də toxunarkən nə üçün etmir? Nə üçün etmir? Bu İranın onu daha yaxşı özü bilir. Bizim söylədiklərimiz daha çox ehtimallardır. Çünki biz nə ehtimal, hansı ehtimal irəli sürürük? Yox, axı yəni, İranın İran Azərbaycan ki, deyilən bir problemi var. Əsrlər boyudur. Bəli, Azərbaycan İran istəmir ki, Azərbaycan dövləti güclü bir dövlət olsun. Olsun və bunun torpaq maraqları var. Torpaq maraqları var. Azərbaycan ikiyə parçalanıb və Azərbaycan heç vaxt bunu unutmur. Azərbaycan xalqı da, dövləti də. Bəlkə ondan narahatdır ki, Azərbaycan ondan işğal altında olan torpaqlarını geri qaytarıb. Prezidentin bəzi, məsələn, çıxışları oldu ki, ola bilər ki, onlardan narahat olublar. Çünki bu terakt hadisəsi o qədər açıq, aşkar, necə deyərlər, bir oyun şəklində quraşdırılmışdır ki, əməliyyat şəklində. Yəni, burada İranın rəsmi orqanlarının nədənsə imtina eləməyi, geri çəkilməyi ki, yox, bizim bu məsələdən xəbərimiz yoxdur, çox gülünc bir məsələ idi. Çünki hər şey göz qarşısındaydı və kameraları da çəkmişdi. Yəni, bütün bu məsələlərdə İranın mövqeyi bəllidir, bilinir ki, belədir. Amma sadəcə biz öz dövlətimizin tərkibində, öz Azərbaycan dövləti olaraq, bu məsəb məsələsində o qədər həssas olmalıyıq ki, biz İrana görə hər hansı bir adamı tutub, ittiham irəli sürüb, onun hələ cinayəti sübut olunmayıb. Ona demək ki, baxın, bu şiə məsəb, mən də şiə məsəbliyəm. Yəni, əgər onun üzərinə gedəsi olsaq, görün Azərbaycanda 10 milyon əhali yaşayır. Yəni, onların bəzi faizləri var ki, süni məsəbinə qulluq eləyir. Amma onun heç bir əhəmiyyəti yoxdur. Biz həm də digər tərəfdən, Əmir bəy, onu da yəni, yaddan çıxartmayaq. Biz Sovetin, o, necə deyilə, müstəmləkəsindən çıxmış bir dövlətik. Bizdə belə böyük bir dindarlıq, böyük bir, necə deyilə, fanatizm. O, çox, necə deyilə, belə görünən kimi deyil, İrandakı kimi deyil. Yəni, o baxımdan, ən azından o kəsim var ki, hansı ki, həqiqətən də dinə o cür qulluq eləyir, biz onlara da hörmət eləməliyik. Onlar bizim vətəndaşlarımızdır. Biz onların hamısına şübhə yaratmamalıyıq. Sözsüz, biz, mən bayaq da ifadə etdim ki, yəni, o məzhəb məsələsinin işlənməsi, xüsusən də rəsmi informasiyalarda yol verilməzdir. Və mən güman edirəm ki, bundan sonra Azərbaycan hüquq mühafizə orqanları bu məsələdə diqqətli olacaqlar. Və ikinci bir məsələ də, biz şiəliyimizi və ya müsəlmanlığımızı İrana görə etməmişik. Yəni biz İrandan əvvəl bu İranla münasibətlər olmayanda Sovet dövründə də biz bu dini ayinlərimizi həyata keçirdik və Azərbaycanda da kifayət qədər dindarlar var idi. Və bu gün də yenə bu bütövlükdə şiələr hamısı İrana bağlı olan şiələr deyil ki, Azərbaycan dövlətinə, Azərbaycan dövlətçiliyinə bağlı olan kifayət qədər bizim dindarlarımız var. Və bütövlükdə bu dindarların hamısını İrana bağlı elan etmək çox yanlış bir şeydir. Mən güman edirəm ki, hökumət də bunları bilir və bu addımları da atmır. Amma ki, İrana səfərlə bağlı ki, hansı ki, rəsmi məlumatlarda var. Sözsüz ki, bu adamlar şübhəli şəxs kimi saxlanılıblar və onlar ətrafında bir istintaq aparılır və onların bütün əlaqələri araşdırılmalıdır. Mən qeyd etdim, ola bilər ki, İrana səfər etməsin, Türkiyə səfər etsin. Bizim qonşu ölkə, qardaş ölkə, istənilən ölkə səfər edə bilər. Bəli, əməkdaşlıq ola bilər, yəni ona nəzər yetirmək lazım. Məsələn, Gəncədə terror hadisəsi, icra başçısına terror hadisəsi törədilmişdi. Amma Rusiyada yaşayırdı, Yunus idi səhv etmirəm, sən icra başçısını güllələmək
Güllələr. Ondan xəsarət almamışdı. Elmar Vəliyevin başı daşa dəymişdi. Oradan xəsarət almışdı. Nədirsə, hər-hər bir terror hadisə deyəndə Rusiyada yaşayırdı. Atmışdı, Rusiyada yaşayırdı. Sonra bizim universitetdə bu netə Sənaye Universitetində keçmiş adı Azidə bir terror hadisəsi həyata keçirildi və onu törədən Gürcüstanda yaşayırdı. Məsələn, bunun harda yaşaması, harda olması, bayaq qeyd etdim ki, cinayətkarın vətəni və milləti yoxdur. Əgər bu cinayət işində iştirakçıdırsa, onun ətrafında bir araşdırma aparmalıdır və burada xüsusi qeyd etmək, qabartmaq ki, bu hansı mənsəbə aiddir, bu yol verilməzdir. Bunu etmək olmaz. Amma ətrafında araşdırma aparmalıdır. Hansı ölkəyə səfər edib, niyə səfər edib, orada kimlərlə görüşüb, nə məqsədlə səfər edib, bunlar hamısı araşdırılmalıdır. Çox güman ki, rəsmi informasiyada İrana səfər etməsi ilə bağlı məlumatların açıqlanması, yəqin ki, sonradan yenə açıqlamalar olacaq ki, İranda bəlkə adamlar etiraf edib, biz hələ tam informasiya bilmirik. İrandan bəlkə alıblar göstərişi. Bunlar hamısı ehtimallardır. Çünki rəsmi informasiya olmadan getməlidir. Bəli, rəsmi informasiya olmadan biz heç nə deyə bilmərik. Və ola bilsin ki, o səfərlə bağlı qeydlər yəqin ki, bir neçə gündən sonra orada kimlərlə görüşüblər, hansı təlimatlar alıb, bunlarla da bağlı informasiya olacaq. Hələlik biz heç kəsi heç nə də ittiham etməyək, rəsmi informasiyaları gözləyək, bəli, rəsmi informasiyalara istinad edək və ilkin rəsmi məlumatlar budur ki, saxlanılıb və bunların saxlanması, bu hadisənin törədənlərin saxlanması özü müsbət bir hadisədir. Yəqin ki, çox obyektiv, hər tərəfli bir istintaq işi aparılacaq, araşdırılacaq və ola bilsin ki, bundan sonra da kimlərsə həbs olunacaq. Amma çox istəyərdik ki, obyektiv bir istintaq aparılsın. Yəni burada qurunun oduna yaş yanmasın. Bəli.